Bəlkə o da doğrudan da bir sənə tərəf, sən ona bir addım atsan, o da sənə bir addım atar. Bax, nəyə lazımdır bu davalar, bu qırğınlar, bu mərəkələr? Mən ona dava eləmirəm, gətə mənə ona işim yoxdur. Mənim ona işim yoxdur, Zavır bəy. Ancaq... Nə olar ki, mən şəxsən təklif eləyirəm ki, barışın. Mən Aybənizinə yox. Niyə? Niyə də? Bax, nə edib bu Aybəniz sənə? Mənə heç nə eləməyib, ancaq məndən uzaq olsun, xahiş edirəm. Bax, mənə heç nə eləməyən adam məndən niyə uzaq olsun? Zavır, Zavır bəy, xahiş edirəm. Ya oğlum öləndə mənim ölümüm üstün gəlməsin, ya da mən ölsələm. Elə demə də, qurban olum, niyə elə deyirsən? Xahiş edirəm, bax, 10 milyon ahalinin içində deyirəm bu sözü. İstəyir ki, mənə oğlum, mənə evdə ya otur. Bax, mənə qulaq as, nəzakət, bu hirs səni öldürər, bu hirs səni öldürər, bax, gəlib də ağlayır, gözündən yaş dökür. Yox, Zavir bəy, xahiş edirəm, bax, sənə bir dənə ant verirəm o göydəyə Allaha. Mən sənə rəhmətli, mənim anam sənə həmişə görəndə o qədər sənə çox istəyirdi ki, deyirdi ki, Zavir mənim elə biləm ki, istəməsin, deyirdim ki, ay Allah, deyirdi, həmişə deyirdi ki, Zavir bəy mənim oğlumdur, canımdır, cərdim. Sənə televizyonda görəndə həmişə sənə o qədər çox istəyirdi ki, mən də sənin xatirə çox istəyirəm. Xahiş edirəm. Ağ bir çəksiz, yaşlısız, böyüksüz. O yaxın gəlmə. Niyə axı? Nə edib bu sənə? Onu da taleyə gətirməyib də, onu da bəxti gətirməyib də. Eynən sənin yaşadığını yaşayır. 32 il bundan qabaq gəlməyib mənim bəxtim. Çünəcən ki, onun birinci atası mənə, atamın evindən 15 min oğurladı, qaçdı, getdi. Mənim talihim ondan gəlmədi. Oğluma xətrinə, oğluma canım da qurban, həyatım da qurban. Ancaq, yox. Nə olar, indi ürəyi istəyib ondan ailə qurub da. Neynəməlidir, öldürməlidir özünü. Nə qarşısın, bax, bu yazı. Bax, analar niyə belə eləyir, niyə qəbul eləyə bilmirsiniz gəlinlərinizi? Zavir bəy, dünyanın ən xoşbaxtını arzulayıram, ancaq mənə dəyməsin. Arzulamırsan. Mama. Mən ona istəmirəm. Ay, mama. Qulaq asda ona. Eşdirsən, gələk. Qulaq asda. Mən istəyirsən, hə? Mən istəyirsən, sən mənim ailəmi də istəkinə. Gəl yanımızda yaşa. Sənə ürəyimizi də çıxardaq verək. Zavir bəy, mən bax buradan bu efirdən, əgər uşağı indi bilmirəm nə olacaq, nə olmayacaq, dəqiq bilmirəm, yəni nə olacaq. Xahiş edirəm, bir dənə xahiş edirəm sizdən. Yəni elə eləyin ki, bu uşaq əllərdə qalıb, onun bunun əlində qalıb zülüm çəkməsə. Sənin əlindədir. Sənin əlindədir, nəzakət xala. Sənin əlindədir. Sizin altında ölüm, bir ana kimi. Anam, elə demə ginən, oğlundur, bax, bax oğlundur da, səndən üzr istəyir. Onu da pis vəziyyətdə qoyma da. İstəyir də, bilin, o da onun gəlindir də. İndi o pisliyə eləməyib ki, gəlin. Baxın da onun əlinə, başına, əziyyətinə, qeyminə bax, zülümlə bir loxma çörək qazanırlar, baş-başa verib. Sizlər Allah xoşbaxt edəsin, ancaq mənə dəyməsinlər. Xahiş edirəm. Belə, bax, burada nə qədər adam deyir ki, bağışlasın. Nə qədər insan deyir. Bax, gör, bax, gör, gör. Bağcı, mən də xahiş edirəm. Bir valideyn kimi, çox-çox xahiş deyiləm, balanın xətirəsi üçün, əmənin xətirəsi üçün. Bala deyiləndə, bu saat mən buraya ona görə gəlmişəm, balam, mən də sənə bir bacı kimi deyirəm, xahiş deyiləm, müraciət deyiləm, o balanın, o nəvənin gələcəyini xoşbaxt görmək istəyirsən, barış, axsaqqallıq elə, ağbırçəkliyi elə, barış, yox, yox, Allah eləməsin, Allah eləməsin.
Bax, bu studiyada nə qədər adam onların barışmasının tərəfdarıdır. Nəzakət xanım, bütün Hamı. Ekspertlərin adından sizdən təvəqqə edirəm, rica edirəm, onunla barışın. Siz bilirsiniz, bu ailənin qurucusu, yaradanı sizsiniz. Şey, bağışlar. Yəni övladın neynəsə də, nə iş görürsə də, yəni baxanlar bağışlayar da, bağrına basar da.